Salam, Qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Baş şəhər icra hakimiyyətinə yeni kadr dəyişikliyi olub. Eldar Əzizov bu dəfə kimi yanına gətirdi? Azərbaycan müharibəyə hazırlaşırmı? Məmur övladları nəyə görə əsgər getmir? Bugün bunlardan danışırıq. Günün digər xəbərlərini də diqqətinizə çatdırırıq. Bizimlə qalın. Sentyabrın 20-sində BMT-nin Cenevrədəki mənzil qərargahında İnsan Hüquqları Şurasının iclasında təşkilatın Azərbaycan üzrə öhdəliklərinin yerinə yetirilməsi müzakirə olunub. Hökumətin adından Xarici İşlər Nazirinin müavini Xələf Xələfov çıxış edib. O, Azərbaycanda insan hüquqlarının təminatı sahəsində həyata keçirilən tədbirlərdən danışıb. Əsasən, Azərbaycanda beynəlxalq təşkilatların tövsiyələrinin icrası üzrə Məşvərə Şurasının yaradılmasına hazırlıq haqda məlumat verib. İclasda iştirak edən reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun icraçı direktoru Emin Seynovun sözlərinə görə çıxış edənlərin çoxu qeyd edib ki, Azərbaycan tövsiyələri yerinə yetirməyib. Artikl 19 təşkilatının nümayəndəsi bir sıra beynəlxalq təşkilatın adından xüsusi bəyanatla çıxış edib. Bəyanatda deyilir ki, Azərbaycanda vətəndaş cəmiyyətinin işi olduqca məhdudlaşdırılıb. Xarici donorlara işləməyə imkan verilmir. Hakimiyyət vəkillərə və QHT-lərə təzyiqləri artırır. Jurnalistləri və hökuməti tənqid edən şəxsləri həbsxanadan buraxmırlar. Öz növbəsində Emin Hüseynov hesab edir ki, yaradılan Məşvərət Şurasında müstəqil QHT nümayəndələri də təmsil olunmalıdır. Bakı Şəhər İcra Hakimiyyətinə yeni aparat rəhbəri təyin edilib. Bu barədə qurumun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, keçmiş aparat rəhbəri Rasim Quliyev vəzifəsindən azad edilərək Xarici Əlaqələr Departamentinə sədr təyin edilsin. Onun yerinə isə Həbibullayev Elgin Şirinoğlu təyin olunub. Xatırladaq ki, Bakı Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Eldar Əzizovun əmri ilə Bakı Şəhər İcra Hakimiyyəti aparatının rəhbəri Rasim Quliyev tutduğu vəzifədən azad olunub. Rasim Quliyev 1970-ci ildə Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunda doğulub. Azərbaycan Neft Akademiyasını bitirib. Xalq hərəkatının fəal iştirakçısı mərhum prezident Heydər Əliyevin qatı tərəfdarlarından olub. O, Bakı Şəhər İcra Hakimiyyətinin keçmiş başçısı Hacıbal Abutalıpovun əmri ilə öncə Meryanın ərazi idarə etmə şöbəsinin müdiri, daha sonra aparat rəhbəri təyin edilib. Həbibullayevə gəlincə, o, Eldar Əzizov, Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsində işlədiyi dövrdə başçının köməkçisi olub. Eldar Əzizov 2011-ci ildə Sumqayıt Şəhər İcra Hakimiyyətinə başçı təyin olunan zaman Həbibullayevi özünə köməkçi, daha sonra isə müavin təyin edib. O, Eldar Əzizovun əsas kadrlarından hesab olunur. İran İsrailin nüvə proqramında BMT-nin nəzarəti altına alınmasını tələb edib. İran İsrailin təhdidlərinin qınaması üçün Birləşmiş Millətlər təşkilatına müraciət edib. İranın BMT yanında daimi nümayəndəsi Qulam Əli Hoşru, BMT-nin baş katibi və Təhlükəsizlik Şurasına xitabən bir məktub yazıb. Məktubda İsrailin nüvə silahlarının qarşısının alınması anlaşmasına daxil olmasını tələb edib. İsrailin nüvə proqramının Beynəlxalq Atom Enerjisi Agentliyinin nəzarətinə alınması da Tehranın BMT-dən tələbləri arasında yer alır. İsrail baş naziri Benyamin Netanyahu ötən günlərdə ölkənin gizli atom reaktorunu ziyarət etmiş, düşmənlərimizi məhv edəcəyi imkan larımız var demişdi. İsrail bu günə qədər nüvə silahlarına sahib olduğunu nə açıqlayıb, nə də inkar edib. Məmur övladları əskərliyə gedirmi? Paytaxt sakinlərindən soruşduq. Maraqlı cavablar olub, izləyək. Sizcə Azərbaycanda məmur övladları hərbi xidmətə gedirmi? Bəziləri var, bəli, gedir. Bəziləri imkanı olduğundan xidmətə yollamır, bəziləri isə yolluyor. Amma belə əksəriyyət yollamır. Məncə yox, getmirlər. Mənim çoxsa saxladırlar, ya da institutu oxudurlar, ondan sonra da yaşları çoxdur, ona görə getmirlər. Niyə də getməsin ki? Hər halda yəni, hər bir vətəndaşın borcudur ki, hər bir xidmət borcunu yerinə yetirsin, bir vətəndaş kimi. Gedənə də olur, getməyənə də olur, belə də. Amma çox faizi getmir demək olar ki. Çoxsa fırladır və fırlatmağa fikirləşirəm, qalıb, nəhərdən nə var, nəyə gedirəm ora. Yəni, gələnlər də olur, gəlir, nətəsin, pul çoxundan gəlirlər, şeylənirlər də özləri üçünlər. Bəziləri gedənlər də ki, yəni fikirləşir ki, hərbi xidmətə getməliyik, ən azından hamının borcu olduğu kimi bizim də borcumuz. Onlar gedir, borcunu yerinə yetirir. Getməyənlər də ki, kimləri ata-anası istəmir, kimləri də ki, müəyyən səbəblərdən getmir. Yəni ki, amma məncə getsələr daha yaxşı olar. Çünki hər kəsin borcudur vətəninə, dövlətinə, millətinə xidmət eləmək. Borcun layiqincə və dəqiq yerinə yetirməlidir.
Vallahi onu yalan deyəmərəm. Ola bilər ki, o vətənpərvərlikdən irəli gəlir. Əgər vətənpərvərdirsə, gedər. Vətənpərvər deyilsə, məncə getməz. Yox, bir qiymətli deyərəm yox. Çünki mən axşam oxudum ki, məsələn, bir nəfər o general Əlağa Hüseynovun şərhlərini oxuyuram. Orada yazır ki, o yalan danışır. Elə şey yoxdur. Doğrudan mən uşağım da olan yerdə demək olar bir 3 dəfə getmişik uşağın yanına. Görməmişəm ki, mən orada məmur uşaqları ola. İnanmıram buna, yalandır. Ermənistan tərəfi Azərbaycana müharibə elan edir. Müdafiə Nazirliyi isə hərbi təlimlərin başlandığını bildirir. Müharibə ola bilərmi? Qanun üçün suallarını politoloq Elxan Şahinoğlu cavablandırıb. Ekspertin sözlərinə görə Paşinyanın sərt bəyanatlar verməsi müharibənin qaçılmaz olduğunu bildirir. Nikol Paşinyan Ermənistanda hakimiyyətə gələndə belə bir düşüncə var idi ki, güya Paşinyan Qarabağ münaqişəsinin həllində özündən qabaqçı prezidentdən Serj Sarkisyan fərqli siyasət yürüdəcək. Amma üstündən 4 aydan çox vaxt keçib, biz görürük ki, Paşinyanın Serj Sarkisyandan və ya Robert Koçerdən heç bir fərqi yoxdur. Tam əksinə, təxribatçı hərəkətlərin, addımların, açıqlamanın sayı artıb. Dağlıq Qarabağa tez-tez gəlir. Moskvada Rusiya prezidentinə görüşəndən sonra təxribatçı açıqlama verdi ki, ümumiyyətlə Qarabağı Ermənistana birləşdirmək lazımdır, Qarabağda referendum keçirmək lazımdır. Bir tərəfdən sülhdən danışır, amma bir tərəfdən də bölgədə, cəbhə bölgəsində vəziyyətinin gərginləşməsində belə deyə də şərait yaradır. Bu da həqiqətən müharibə ehtimalını getdikcə artırır. Çünki danışıqları da hazır deyil. Niyə? Çünki əsas düşüncəsi parlament seçkilərinə keçib güclü başnazirə çevrilmək. Çünki indi başnazir olsa da parlament elə böyük səs çoxluğuna malik deyil. Hər an o səs çoxluğunu itirə bilər. Mayda və ya ilin əvvəlində seçki keçirib, daha çox səs qazanıb, başnazir kimi əlini gücləndirmək isə ona qədər düşünmürəm ki, Qarabağla bağlı ciddi danışıqları hazır olsun. Amma əgər bu təxribatçı hərəkətləri, açıqlamaları davam edərsə, düşünürəm ki, bölgədə həqiqətən müharibə ehtimalı arta bilər. 2016-da da belə olmuşdu. Təxribatçı hərəkətlər Azərbaycan ordusu cavab verdi və 4 günlük biz müharibənin şahidi olduq. İndi hər an bu 2016-cı situasiya hər an təkrarlana bilər. Bəs xalq müharibəyə hazırdımı? Yenə də paytaxt sakinlərini üst tutduq. Müharibəyə hazırsınızmı? İzləyək. Hazırsınız? Əlbəttə, biz vətənpərvər kimi Azərbaycanlı kimi biz hazırıq. Həmişə bir torpağımızı almaq üçün həmişə hazırıq. Müharibəyə hazırsınız? Bəli, hazıram. Bəli, hazıram. Hər Azərbaycan oğlunun olduğu kimi mən də hazıram. Yəni, institut oxuyuruq, amma ki, nə vaxt lazım olsa gedib xidmət eləyə bilərik. Müharibəyə hazırsınız? Xeyr. Çünki bəzi səbəblər var. Səbəblər nədir? Sonra deyirəm. Müharibəyə hazırsınız? Bəli. Həmişə hazır olmuşam. Təbii, hər zaman. Torpaqlarımız uğrunda hər zaman bu harbi aparmağa hazır olmalıyıq biz. Bəli. Yəni ki, müharibə deyəndə ki, vəziyyətimizi bilirsiniz deyən ki, nəfərdə. Yəni ki, biz də bir Azər oğlu kimi istəyirik ki, müharibəyə gedək. Yəni ki, Qarabağ bizimdir. Müharibəyə hazırsınız? Bəli. Haçan oldu müharibə, biz də hazırıq. Onlardan qabaq, düşmənimizdən qabaq. Müharibəyə hazırsınız? Başlayan var müharibəni. Bugün olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.